Əziz dostlar, virusun tüğyan elədiyi bu dövrdə yenə də sizi evdən salamlayıram. Əlbəttə ki, mən boş vaxtımı səmərəli keçirməyə çalışıram. Necə? Bu yazı pozu işi mənim dadıma çatır. Yəni, başımı qatmağa çalışıram həm də bu vasitə ilə. Əgər xatırlayırsınızsa, məktəb çağlarımızda gündəlik tutardıq. Hər gün qeydlər eləyərdik. Zaman keçəndən sonra da açıb oxuyardıq. Yəni, bu da bir məşğuliyyətdir, məsləhət görürəm. Sehirlə dolu dünyamızı anlamağa çalışıram. Bəli, suallar o qədər çoxdur ki, bugündən dünənə, əlbəttə ki, doğmalarımla, dostlarımla əlaqəni kəsmirəm. Ünsiyyət, ümumiyyətlə, hər zaman çox vacibdir. Sonra... Eyvanda güllərim var, bilirsiniz. Vaxtaşırı gül açdıqca mən Instagramda şəkilləri paylaşıram. Söhbət edirəm güllərlə. Çox kömək edir, bilirsiniz. Mənim ən sadiq, ən çox sevdiyim dostlarım.